Salam, hər vaxtınız xeyir. Bugünkü videoda 3D Security xidməti haqqında danışacağam. 3D Security texnologiyalarının tətbiqi online alışveriş səhifələrində dəradozluq əməliyyatlarının keçirilmə risklərini minimuma indirir. Gördüyünüz kimi minimuma indirir dedim. Yəni tamamilə təhlükəsiz etmir. Çünki elə saytlar vardır ki, onlara 3D Security xidməti ilə kartlarınızı qorumaq mümkün deyil. Çünki 3D Security belə olmadan kartlardakı vəsaitlər tamamilə istifadə olunur. Belə saytlardan məsələn Facebook-u misal çəkmək olar, Amazon alış-veriş saytını misal çəkmək olar, Netflix saytlarını misal çəkmək olar. Bunlarda kartlardakı vəsaitlər istifadə edərkən 3D Security xidmətinə ehtiyac duyulmur. Bu da bankın problemi deyil, sadəcə olaraq saytların özlərində olan bir funksiyadır. Ona görə də sadəcə olaraq minimuma indirir, tamamilə təhlükəsiz etmir. Amma bununla belə 3D Security xidməti dəradozluq əməliyyatlarının keçirilməsində yenidən kartlarınızı təhlükəsizliyini ən azından minimuma indirir. 3D Security xidmətinə aşağıdakı vasitələrdən hər hansı birindən istifadə etməklə qoşulmaq olar. 1. SMS xəbərdarlıq xidmətinə qoşulmaqla 2. ATM-dən 3D Security bir dəfəlik parollar siyahısına çap etməklə. Bu halda əməliyyat zamanı qəbzdəki bir dəfəlik parollardan istifadə edəcəksiniz. 3D Security SMS qeydiyyatına qoşulmanın da 2 yolu var. 1. Bankomat vasitəsilə 2. Filial və şöbələr vasitəsilə qoşulmaq üçün müştəri bank ofisinə birbaşa müraciət edir. Bankomat vasitəsilə qoşulmaq üçün xidmətlər menüsündən 3D Security SMS qeydiyyat xidməti seçilir və müştəri öz mobil nömrəsini bura 2 dəfə daxil edir. İndi bunu görüntülü şəkildə sizlərə təqdim edirəm. Bankomata yaxınlaşırıq, kartı daxil edirik. Sağ tərəfdən Azərbaycan dili seçilir, bu hissədən gözləyirik. Daha sonra şifrənizi daxil edirsiniz. Daha sonra açılan pəncərədə xidmətlər bölməsini seçirsiniz, bu hissədən xidmətlər bölməsi seçilir. Bu hissədə isə 3D Security SMS qeydiyyat seçilməlidir ki, həmin bir dəfəlik parollar sizin telefonunuza SMS vasitəsilə gəlsin. İkinci variant bu idi. İB və 3D Security parollar. Bu hissəni seçsəniz, sizə qəbz təqdim olunacaq bankomatdan. Bir dəfəlik kodları əks edən. Lakin siz 3D Security SMS qeydiyyat bölməsini seçirsiniz ki, həmin bir dəfəlik parollar sizin telefon nömrənizə gəlsin. Daha sonra qoşulmaq, ilk dəfə qoşulanlar üçün qoşulmaq, nömrəsini dəyişənlər üçün isə nömrəni dəyişmək əməliyyatı seçilir. Növbəti pəncərədə ölkə kodu, operator kodu və mobil nömrənizi daxil edirsiniz. 994-dən sonrakı nömrənizi daxil edirsiniz, davam edirsiniz. Daha sonra mobil nömrəni təkrar daxil edirsiniz. Burada yazıldığı kimi davam edirsiniz. Sonra həmin nömrəni təsdiq edirsiniz, gözləyirsiniz və bununla da siz 3D Security xidmətinə qoşulmuş olursunuz. Əgər hər hansı bir xəta ilə üzləşsəniz, təkrar bir də yoxlayarsınız. Yenə alınmasa, artıq ikinci variantdan istifadə etməli olacaqsınız. Filial və şöbələr vasitəsilə qoşulmaq üçün müştəri bank ofisinə birbaşa müraciət etməlidir. Əziz dostlar, onu da qeyd edim ki, kartınızın ümumiyyətlə qorunmasını təmin etmək üçün kartınıza vəsaitlərin göndərilməsi prosesində sadəcə kartın üzərindəki 16 rəqəmləri təqdim edə bilərsiniz. Bitmə tarixini, ad soyadı, arxasındakı CVV kodunu, 3D Security zamanı, telefonun nömrəsinə gələn OTP kodunu heç kəsə təqdim etməsiniz. Sadəcə kartın üzərindəki 16 rəqəmləri təqdim etmək kifayətdir. Bundan əlavə kartınızın təhlükəsizliyi üçün mütləq kartı itirdiyiniz halda mobil tətbiqdən kartınızı bloklayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, salamat qalın.